Nigar deyilmedi ki, dünən gitmiştim, bugün yine neye gidersen otan gelin. Yox mam, öz təklif elədi. Dedim işe gitmeye həvəsim yoktu. O da dedi ki, gel gedeyim aman gelə. Otur biraz söhbət elə, eynin açılsın. İşe niye gitmedi? Bir hafta salona git, bunu eləyəcəm, bunu eləyəcəm deyirdi. Ne oldu? Ne bileyim. Səhər Kamran'dan biraz ağızlaşdıq. Çaysız çörəksiz çıxdı getdi. Mənim də qanım qaraldı. Onun da havası gündən günə dəyişir adiyası. Dünən buradan çıxandan Nigar xanımla heç nə danışmadı. Gəlmədi, gəzmədi. Dirəm bəlkə qulağı nəsə çalıb. Nəsə eşidib. Valide. Başka kimden işleyeceği? Yok. Aklım kesmir. Atan dediği meseleden sonra adam çetin kağısına söz alıp danışsın. Hayatının çilingahıcı oynamayacak. Yok, deyirəm ki, belki... Belki Vali her şeyi danışıb ona. Lab babanın kurduğu planından beri. Acıqdı. Her şeyi bilir ama ağzına su alıp durur. Hardan eşittiğini de diyebilir. Nigar Hanım. Nigar Hanım'la bir kelime kesmir. Kamran Nigar Hanım'la niye danışmaz? Ne? Nigar Hanım deyir ki, əsəblər bozulub. Bir haftadır burada yox olma. Ne olabilir ki, Kamran əsəblər bozulsun? Eğer öyle mesele varsa, 5 gün, 10 gün Kamran bunu öz əhvalında bildirecek. Fikir ver. Yine eğer evde geç gelse. İlhan diğeri güder o. Öğrenir görür. Kimin yanına gelir, kimden oturup durur. Mən demek istemirdim ki, ürəyə xal düşməsin. Bilirsən, mən Kamran'ın kompüterini daxil yazışmada var. Ne yazışma? Sevgi, məhəbbət yazışmaz. Kızın adında gizlədib. Şeytan balası koyma. Adamla sevgi, məhəbbət mahnısı göndərir. Ha, bugün mənim təsadüfən qulağım çaldı. Kamran tələbə yoldaşı. Şirkətdə işə düzələn qızı. Bəs olmayan. Orxan dedi. Rənadan soruşdum ki, bu mənim nə məsələdir? Qardaşın tərəfini vermək istəmədik. Deyir, Orxan mən saçmaq üçün elidir. Qoyaz, çəkərəm onu məşər ayağına. Görüm, qapağını bərpək bağlayıb, qaynatdığı qazanın içində nələr var. Hep yoxdur. Qoyazı, açıb dökür hamısı burada. İmam Rəna ilə işin olmaz. Yazıq canının qoxusundan eləyir də. Orxan olsun ona göz verir, şıx verir. Yalansa onu yazıq ilə vursun. Orxan deyə onun ipini yıxan. Qorxusu olmasa, iki önünü bir tərədə qoymaz. O saxta bir bəhanə ilə anasını da yanına salıb görmürsən çıxdar adam. İndi Allah bilir neler qırırlar dalmazca. Qoyaz. Hər halda neyse bilir. Atana.
hara gedirsən? Gedim, imam, gedim. Otura bilmirəm. Tofiyyidir Suraya xanım. Hikmət müəllimin notbuku evdə qalıb, onu götürməyə gəlmişdim. Verərsiz zəhmət olmaz. Hə, gözləyirəm, sağ ol. Aytan xanım, salam. Salam. Siz də buradasınız. Gedirsiniz. Hara istəyirsiniz aparım. Ev, ofis, salon. Qulluğunuzda həmişə hazırım. Salam. Sağ olun, xanım. Sağ olun. Daşdəmir müəllim, zəhmət olmasa qapını açın. Müəllim məşğuldur. Tez elə qapını aç, əynim nazik, düşürəm soyuqdan. Sağ demədim, verin otursun, mən aparım, vermədim. Nə olub, özümü topluqa göstərirdin. Qısqanlım Daşdəmir. Aytan xanım, fikirli görünürsünüz. Nə kömək eləyə bilərəm? Çox sağ ol. Sən yetərincə kömək eləmsən. Nə eləmişəm ya Aytan xanım? Maşına deyirsinizsə, bu mənim işimdir. Nə vaxt etsəz, qulluğunuzda hazırım. Təzə namizədin yoxdur şirkətdə işə düzəltməyə. Saxla burada. Aytan xanım, gözləyin.
Canım. Narahat olma, hele eve çatmamışım. Parkta düştüm mam, biraz gezdireyim. Narahat olma, indi gedirəm. Gel. Sağ ol, Orxan müəllim. Sağ ol, Asxir. Kamran müəllim tikib sənədlər sizə verim. Nə? Nə sənə? Mənə nə? Bilmirəm. Kamran müəllim belə dedi. Sizin Kamran müəllim nəyə man dəymə düşər oğlum? Zarafat eləmək olmur. O tələbəli vaxtda belə idi. Yadınıza gəlmir? Yox. Yadıma gəlmir. Dəymə düşərli yadınıza gəlmir. Yoxsa ümumiyyətlə yadınıza gəlmir. Valla, vicdan haqqı sizə həsəd aparır. Tələbə yoldaşısının tərəfinə cəb saxlayırsınız. Bizim qırılmışlar heç yadıma da düşmür, bilmirəm heç haradadırlar. Hələ bir yerdə oxuyanda da qanıma susuyurdular. Amma siz can deyib can eşidirsiniz. Sənətlərə baxacaqsınız? İstəyirəm, bura bir dərkənar yazın. Kamran müəllim, mən bir də sizinlə zarafat eləməyəcəm. Sizə əziyyət vermək istəmirəm.
təzədən çap eləməli olacaqsa. Aparın Kamran müəllimin huzuruna. Bu işlərə şirkətdə Kamran müəllim baxır. Gedə bilərəm. Gedə bilmirsiniz. Problem varsa kömək edin. Başına xarabdılar. Yoxsa ərköy nə edirlər? Kiçik gəlib tanımaza bilməzə mənə şokolad uzadır. İndi bu. Mən ciddi iş üçün bu notağına getmişəm. Bu da ki, öz aləmdə mənə zarafat edir. Orxan müəllim nə vaxt ciddi olub, nə vaxt zarafat elədiyini bilmək olur. Deyirəm, gedə bilərəm. Gedə bilmirsiniz ki, bunun axı nəyə ciddi ola bilər? Fikir vermə. Necə fikir verməyim? Kamran müəllim deyir, sənətləri göstər Orxan müəllimə. Orxan müəllim deyir ki, Kamran müəllim zarafat edir. Başa düşmürəm, bura uşaq bağçasıdır, yoxsa iş yeridir. Bir də gəl onların öz aləmində zarafatı varsa, bunun mənə nə daxili? Kamran müəllimi deyə bilmərəm, amma Orxan biraz əhli kef adamdır. Baş qoşma ona. Mən iki müfələmə bir çay verim. Yaqut, salam Süreyya. Hoş gəlmişsən. Canım mənim, həmişə evin deşiyində. Çox sağ ol. Mən burada olmayanda deyəsən. Dözə bilmirsən buralarda. Ay, sən həkimin vaxtıydı. Keçişəri, xoş gəlmişsən. Necə gedib gəldiniz? Yaxşı oldu, yaxşıdır. Çox şükür. Süqürç. Paradayotsa, Qulşitel Uka. Sena Doguvarnaya. Buraya, sənin kilometrajın mənim maşınımdan çox yazır. Mətbəx, otaq, otaq, mətbəx, mətbəx, otaq. Çayın içən də yoxdur deyəsən. İçinlər, içsinlər, içmirlər, içməsinlər. Öz malları da özləri bilər. Mənə deyirlər, gətir, aparım. Çay içən o dünən gələn idi, at bala xanım. Bir stəkən çayı iki qurtuma içirdi, 3 dənə də şokoladla. Atbalı xanım kimdir az? Ayten işi odası deyəsin, salonda işləyir. Güləndə də elə gülürdü, elə bil at kişiləyir. Heç bilmirəm, Ayten ondan nə tər padruqalıq edir. Demirsən, salonda işləyir. Nə olsun? Yəqin iş yoldaşıdır da, nə? İş bu da ondan geri qalmır. Oturam. Suraya. Allah üzümüzə baxıb ki, sən qulluqçu olmuşsan. Özündən başqa heç kim bəyənmirsən də. Bəyənirəm, əzizim. Bəyənirəm. Sən bilmirsən. Dayım, görməz. Görmürsən, Qulşitel axtarıram sən də bilmirəm. Qulşitel heç bunu tapdıq. Saş, bizdə qaldı. Başından imsa getirdik. Dinindən çatır ki. Signal. Yaqut, mən səni kimi vəfasız deyiləm, Bakıya çatan kimi ürəyim uçunur, sənin yanına gəlirəm. Çox sağ ol, Nazlı, çox sağ ol. İnşallah mənim də əlmə fürsət düşən kimi göstərəcəyim ki, bacı səni necə çox istəyir.
İnşallah canım benim. Bilirsin geçen defa niye zeng eləməmiş gelmiştim. Şehirdeydim. Akşamdan xeyli keçmişdi. Kamranı gördüm. Maşında. Yanında da bir kız var idi. Harada gördün? Dayanacaqda dayanmıştım. Eve gelirdim. Çok sağ ol Sıray. Gidebilirsin. Lazım olsa çağırırım. Evvel gelebildim Ayten'de. Şirin şirin söhbət edirdiler. Kamran seni görmedi. Yox eşi. Başlar söhbətə karışmıştı. Siz de gidende bir haber eliyordu. Bilseydim ki Ayten değil. Yaxşı yaxşı bakardım. Reyana diyenden sonra bildim ki siz yoksuz. Yəqin işçilerden o. Şirkette ne kadar işçi var. İş dalınca filan gedirmişler. Yəqin. Akşam idi, iş vakti değildi. Çayını iç. Ağır oğlandı. Ağır oğlandı. Başka ne olabilir ki? Fərqanı necədir? Onu niye getirmedi? Çok sağ ol, yaxşıdır. Dersi var. Bir de ki utanır gelmeye. Daha büyüyüp böyle kız olur. Maşallah. Salam aleyküm. Murat benim lazımdı. Eşidirəm sizi. Vali. Doktor. Vali doktor da. Eyləşin. Çok sağ olun. Kardeşimiz yok mu? Yok. Birazdan gelir herhalde olsa. Sana da getirdim. Elbette getirdim. Kişi de örüyor. Söz vermiştim bak. Buradan özür istedim. İçsin çay olmaz. Çölde dəhşət soğuktu. Papam da maşında kalıp. İç çay olsa ləzzet edilir. Var, niye yoktu? Yaşlı çay içsin sen. Qara çay yoktu üstü. Var. Onda mümkünsə, varsa qara çay. İki dənə yaşlı çay get bura. Başladım. Murad bəyim, mən qara çay getim. Ben de qara çay içsem bilen bana. Ne olur, canın sağ olsun. Aslında yaşlı çay daha xeyirlidir. Şimdi qara çay, qara çay var. Hamısı kraskat da. Yaxşı, deyirəm qara çay verirler. Sənə də veriyorum. Elxan'a deyirsiniz ki, eğer kömək eləsəydi, biraz daha ucuz başa gelirdi. Ama canınız sağ olsun, bir təhər özüm düzdüm qoşdum. Xeyri olsun. Mümkünsə maşını yerin deyin, mən gelim götürürüm. Elxan sağ demeyi? Elxan? Elxan mənə dedi ki, sənətləri vermişsə dedim, yəqin maşını yerin istəyirsiniz. Dünən Elxan bir dostuna maşın pay verirdi. Bir de senin olan ha. Yaxşı, ben gelirim. Özümüzden gelirim Elxan'a. Yola saldım, gelirsen. Eşittim, eşittim hamısını, eşittim. Ne oldu? Hiç olmasa sağ işti. Getiren oldu ki. Yaxşı. Onda belələ, bir dənə türənci çay hazırlasınlar. 20 dəqiqə oradayam. Hansı çay dəndirsən? Yaşıl yoxsa qara? Murat, mənə də yoxsa.
əraziyə daxil olmaq olar. Sizin əraziyə. Sən ümumiyyətlə son vaxtlar mənə çay verməyi tərk etmisən ha? Ha? Bir çay verdim. Ama mətbəxtə çay içməyin də ayrı ləzzəti var. Nə olub? Rəngin gözümə bulanıq deyil. Heç. Bugün Aytən bizə gəlmişdi. Aha. Hal heç xoşuma gəlmədi. Deyir ki, Kəmran elə bil evdən soyub. Axır vaxtlar evə yaman gec gəlir. Nə oldu? Elə bir gecədir ki, gəlmişsiniz. Haradan bildiniz da Kəmran evə gec gəlir? Bir də başqa problem yoxdur, mənim xəbərim olur. Dünən maşınla nəsə problem olub, ona görə biraz gecikib. Elə balaca şeylərlə beyninizi yormayın. Bu sən deyən balaca məsələ deyil. Aytən deyir ki, dünən buradan gedəndə Kəmran nə evdə, nə də maşında bir kəlmə anasından danışmayıb. Oho, danışmayıb. Nə olsun danışmayıb? Mən də ofisdə Orxanın saatlarla danışmıram. Nə olsun? Evet. Aytən Nigardan soruşub deyib, bu niyə belə eləyir? Nigar deyib ki, axır vaxtlar yaman əsəb olub. Deyirəm, o alçaq birdən Kəmranı nəsə demiş olar. Yaman qorxuram. Deyirəm, birdən acığa düşüb, nə isə deyir. Vali? Ha. O buna cəsarət eləməz. Birincisi, ikincisi də ki, əgər Kəmran bir şey işitmiş olsaydı, mənə olan münasibətini mən hiss eləyərdim. Bir də boş-boş şeylərlə fikrinizi məşğul eləməyin. Söhbəti bağladıq. Qutardım. Mənim də fikrimi bu şeylərlə məşğul eləməyin. Bu Sərxan nədir? Nə vaxt gəlirəm elə? Eşlərim yatır. Ayıq vaxtı görəcəm onu, biraz oynadım. Darıxmısan? Qoy görüm yatır. Yatmayımsa gətir bura. Babası onu soruşur. Yatdı nəsə. Nazı bura gəlmişdi, biz burada olmayanda. Hə, gəlmişdi. Heç bilməyib, siz evdə yoxsuz. Nə söhbət elədiniz? Heç nə, içəri girmədi ki. Mən gedirdim, elə qapıda rastlaşdım onunla. Dedim ki, içəri keçmədi. Bəs Kəmranı gördüyündə demədi. Nəsə ilə bir söz demişdi. Yadımda qalmıyor. Qalmaz da. Qardaşımı baxır, mört basır alıyorsan. Amma yalan ömrü qırıq gündür. Sonra nə olacaq? Hara qədər gizlədəsiniz? Mənə gizlədirik, mama. Səhər Orxan deyəndə də özünü bilməməz deyə vurdum. İndi də deyirsən, yadımda deyil. Bəs sən Mamangildə olanda Kəmran nəyin üstündə evdən küsüb getdi? Heç gecə də evə gəlməyib. Mamanın aralarında söhbət olmuşdu. Nə söhbət? Mən Kəmranı neçə illərdir tanıyıram. Amma hələ anasının üzünə qayıtdığını görməmişəm. İndi bu bir həftədə nə baş verdi ki,
Kamran hələ də anasından danışmır. Ciddi bir şey varsa de biz de bilim. Yoxsa qardaşın buyunuz çıxarıb. Ev, maşın, vəzifə, ehtiyacıyatdan çıxıb. Mama ilə aralarında olan söhbətdə sözün açığı heç mən özüm düzəməli bilmirəm. Nəsə mama ona nəsə dedi, Kamran da əsəbləşdi. Sonra o da mamaya cavab qaytaranda mama işləndi ona, aləm qarışdı bir-birinə. Kamran da özündən çıxdı. Heç nədən elə narazıçılıq düşdü. Sən dilini şeytandı, Elmas. İndi sən nə dedin? Mən nə başa düşüm, ha? De görüm ananla Kamranın davası nəyin üstündə düşdü ki, Kamran acıq eləyib evdən getdi. Kamran Sərxanla oynuyordu. Mən bir də o bir otaqdan eşitdim ki, nəsə mamayla mübahisə eləyirlər. Elə mən söhbətin üstə gəlib çıxanda deyəsən Aytən zəng elədi. Sözün açıq Aytənin nə soruşduğunu eşitmədim, amma deyəsən soruşurdu ki, hardasın? Kamran da dedi ki, evdəyim. Amma deyəsən Aytən inanmadı ona, dedi, ver telefonu mamaya. Kamran da elə ona əsəbləşdi də. Dedi ki, cəhənnəm deyəm, kef eləyirəm. Nə bilmə belə söhbətlər sordu, qışqıra-qışqıra. Evdən çıxdı. Sən bir qarış boyunla elə bilirsən mən aldadırsan. Dilin dönmür ki, deyəsən, qardaşın harasa dadanıb, o vəsilədinə zib... İndi sən bunu da bilmirsən, eləmi? Burada bir hələ dağılır. Amma sən göz yumursan. Onu bilirsən mi ki? Əgər Kamran Aytənin xətrinə dəyəcək nə hiss eləsə, elə birinci Orxan səni qoyacaq qapının qabağına. Yadında saxla. Elə bir şey olmuş olsa, birinci sən çıxacaqsan bu evdən, Aytən oradan geri yola salmaq üçün. Özü də səni buradan lüt üryan yola salmasam, ha? Mənə də yaqud deməsinlər, otur. Hə, Kamran, bəxtindən bugün növbədiyim. Ona görə tapışırdım, dərmanı gətirsinlər. Dedim, görüşüm verim sənə. Doktor, bu dərmanı belə bərk-bərk tapışırırsınız. Reçepsiz də vermirlər. Sizə bir problem olmaz, söz gəlməz ki, sizə. Yaxşı, şükür Allaha, birinci gün deyil ki, məni tanıyırlar. Bir də yəqin sən də dərman verdiyin adamları yaxşı tanıyırsan. Həm də səni tanımasaydım, səni arxayın olmasaydım, heç dərmanı bu qədər axtalmazdım.
Allah razı olsun. Ama dermanın gelmeye laf yerine düştü. Hissediyordum ki ihtiyaç var. Onlar derdi festeyebilmirler ha. Yaparım dermanı, verim göndersinler rayona. Doğrusu bu derman meselesi beni yaman yorup. Evde de bir bazı problem oldu. Anam eşitip çok narahat olup. Para verip onlara diyeceğim ki bir de lazım olsa özleri aktarıp tapsınlar. Bilirim siz bana yok demezsiniz. Ama görürüm. Onların dermana mütemadi ihtiyaçları var. Her defa ben bunu da azı düşebilmem ki. Heste rayondaydı da he? Yaxşı doktor. Ben gedim. Yaxşı Kamran. Sence həkim Allah şəfa versin deyə bilər? Ne bileyim. Yəqin deyə bilər. Biz vasitəçiyik. Onsa da şəfanı o verir. Allah amanında. Çox sağ ol. Özünə müğayyət ol. Teşekkür ederim. Çox sağ ol. Bilirsen bugün Aytan mənə nə dedi? Nə dedi? Deyir daha başqa namizədiniz yoxdur, gətirib soğasız şirkətə. Vəsiləni deyir də, bunu da başa düşmürsən? Bir də məsələ belə ciddi olmasaydı, Aytan mənə o sözləri deməzdi. Əşi, dedi, dedi də. Ay qız, başa, ay qız, bir başa düş. O qızın Bakıya gəlməyində, şirkətdə işə düzəlməyində vasitəçi biz olmuşuq. Başa düşdün? Tofiq. Hə, indi bir şey olsa günahkar mən olacağım, mən köpəy oldum. Hələ Hikmət müəllimi demirəm. Düzdür, yaxşı adamdır ya, amma üzü dönməz. Üzü döndü, evimiz yıxıldı. Mən heç o qədərini fikirləşməmişdim. Biz elə eləməliyik ki, vəsilə şirkətdən işdən çıxsın. Nə var ki burada? Götür işdə, bir bahalı şeyə tolunsun qasına. Qovun işdən çıxsın. Bərək Allah, bərək Allah. Kül sənə Allah, kül sənə Allah. Deməzlər bu oğludur, ələyridir, bunu niyə gətirdiniz bura? Hə, deməzlər. Bu bir, ikinci tutaq ki işdən çıxartdılar. Yaxşı, çıxdı işdə. Elə bilirsən daha Kamranla görüşməyəcək. Elə qəşək görüşəcək ki. Biz elə eləməliyik ki, o qız ümumiyyətlə qayıtsın rayona, bəs salan. Onu da eləmək olar, problem yoxdur ki. Bir fikrim var. Məndə Vəsilə gilin rayondakı evlərinin nömrələri. Qoy mən elə onun anasına zəng eləyim. Deyim ki, mən onun gəzdiyi oğlanın bacısıyam. Deyim, qızından xəbəriniz var, güya bura işləməyə gəlib, burada min hoqqadan çıxır. İlişib evli kişiyə xalqın ailəsini dağıtır. Necə fikirdir, hə? Maladəs, maladəs, amma bura bax. Trubkanı arvad xeylağı götürsə danışma, anası götürsə danışma. Niyə ki? Atası xəstədir də, xəstədir. Birdən istəməz də açıb ağartsın kişiyə görə. Ona görə, başa düşdün? Kişi xeyləğa turub qanı götürəndə danışarsın. Başa düşdün? Tofiq, qoy eləyin sən. Dən, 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 dən bir dəyək. Dən o fikirləşim də.
işinə fikirləşirsən. Mən də bir dəqiqə sən. Necə cəhənnəm olsun? Hə? Nə görək? Bura bax, ona dinamik az məndə.